Ağıl mən doğru üflər. Özümü balinsiyyət çatdır tez. Damağım kəsilir. Damağımı kəsiflər tez. Özümü çatdır. Şəmkir rayon sakini olan Zəminə Əhmədova may ayının 7-sində həyat yoldaşı Arzu Cabbarovun qətli yetirildiyini bildirir. Zəminə xanımın iddialarına görə Şəmkir rayonunda sahibkar olan həyat yoldaşından həmin rayonun polis idarəsinin əməkdaşları pul almaq üçün yeganə adlı xanımdan istifadə edərək sonuncunun evində görüş təyin ediblər. Bu zaman hadisə yerində gizlənmiş olan polis əməkdaşı mobil telefon ilə Arzu Cabbarovun video görüntüsünü qeydə almağa başlayıb. Arzu Cabbarov buna etiraz edərkən polis əməkdaşı ilə əlbəyax olub. Daha sonra isə polis əməkdaşı əlindəki şüşə ilə Arzu Cabbarova ciddi xəsarətlər yetirib. Hadisə yerindən ayrılan Arzu Cabbarov öz işçisinə hadisə ilə bağlı səsli mesaj göndərib, daha sonra xəstəxanaya çatsa da həyatını xilas etmək mümkün olmayıb. Zəminə Əhmədova bu məsələ ilə bağlı hal-hazırda prokurorluq tərəfindən aparılan işin qeyri-obyektiv olduğunu bildirir. Təfərrüatlar video reportajda. Əhmədova Zəminə İslam qızı, mən orta məktəbdə müəlliməyəm, Cahangir Rüstəmov adına tam orta məktəbdə ibtidai 7 may 2022-ci il tarixində elə bir yoldaşımı bir qadın tərəfindən, qadının köməkliyi ilə də polislər tərəfindən qətlə yetirilib. Yəni planlı şəkilli qruplar ondan pul almaq məqsədi ilə sahibkar idi yoldaşım. Cabbarov Arzu Sultanəli oğlu Şəmkir rayonunda sahibkar idi. Özünün tikinti materialları, mağazaları var idi. Ondan mütəmadi olaraq həmişə pul alırdı polislər. Hər dəfə bir yolla, bir üsulla. İndi bu dəfə də qadın şərrəməsi vasitəsilə istədilər pul alalar. Bu da buna etiraz etdikdə onu döyərək, xəsarət yetirərək, qolunu kəsərək qətlə yetiriblər. Rayonun qolunu polislər kəsib, yoxsa orada hansısa bir formada dalaşıblar, şüşəyə dəyib? Əlbəyaxa dalaşıblar, amma polis özünü müdafiə eləmək üçün kəsibdir onun qolunu. Məsələn, bədəninə zərbələr də, xəsarətlər də vurub, birini də qolunu. İndi yəqin ki, yoldaşım çox zəif adam deyildi. O da, məsələn, ona gücü çatmadıqda şüşəni qıraraq götürüb onun qolunu kəsmişdi. Müqamət qadın evində olubdur. Qadın evində olub. Maraqlısı da bundadır ki, qadın polis 101-ə zəng zad eləməyibdi. Bu polislərin nömrələri olub bunda, elə bil qadında. Özü də etiraf edirdi qadın. Onlara zəng eləyib, dediyinə görə güya ki zəng eləyib, amma evdə əvvəlcədən hazırlıq, Firuz deyilən hazırlıqlı vəziyyətdə evdə olub. Yəni bu içəridə hadisə baş verəndə girib onu çəkib, bunu təhdid eləyib, pul istəyəndə yoldaşım da ona müqavimət göstərəndə əlbəyaxı olublar. Bunu bilərəkdən kəsib qolunu, deyim təsadüfən olub, ay nə deyib, xeyr. Hətta bunu qadın da etiraf eləyib. Maraqlısı bundadır ki, qadın bunu etiraf eləyir, deyib, amma yenə də ki, polislər əllərini, qollarını salayaraq işlərində davam eləyirlər. Yəni, qadın bir zamanlar media çıxdı və bu məsələlərə bağlı aydınlıq gətirdi. Baxın, bu qədər sübutlar ortada olmuşkən araşdırma hansı formada gedir? Mən də bu araşdırmadan narazıyam. Rayondaydı, məsələn, müstəntiqin, rayondakı müstəntiqin, Nicat adlı bir müstəntiq vardı. Onun apardığı araşdırma heç xoşuma gəlmədi. Çünki baxırdın ki, oyun idi, özü polislərlə əlbir idi. Nə olurdu? Polislər, mən öz hissimlə şübhələndim ki, bax belədir. Sonradan qadın da danışanda baxdıq, gördük ki, həqiqətən eləymiş. Yəni nə məlumat var idi polislərlə əlaqəli, rəisə çatdırırmış, mavinə bu işi görən Bayram mavindir də rayonda, Şəmkir rayonda polis şöbəsinin rəis mavinidir. Nə olurdu bunlara məlumat verirdi. Hətta qadının mən danışıqlarına qulaq asanda görürəm ki, qadın deyir ki, Nicat, yəni müstəntiq dedi bu elə elə, belə elə. Yəni çoxunda müstəntiq öyrədirdi ki, bunu belə eləsən həqiqətə uyğun olar. Yəni qadını öyrədirdilər ki, bunu eləyin, onu eləyin. Hətta ekspert, rayonun eksperti var, Namiq müəllim deyilən. Qadını birinci belə bir maddə rəyə sürdülər ki, güya qadınla döyər, əlbəyax olub, qadını döyəndə qadın eləyib bunu. Yəni qadın döyüb, bunun bədənində çox xəsarətlər vardı da Arzunun, çox möhkəm döymüşdülər. Güya ki, qadın döyüb bunu. Orada da qayıdıb sonra gəlib bu Namiq rəislə, özlərlə oturub danışanda deyib ki, yəni bu döyüləni oxşamır bu qadın. Qadını özləri döyüblər. Qadın etiraf edir ki, yeganə deyilən qadın deyir ki, məni döydülər möhkəm, yəni qan oxşasın deyib. Qadını döyüblər, amma Arzu onu əl qaldırmamışdı heç. Qadını möhkəm döyüblər, sonradan da Namiq deyilən, Namiq müəllim onu təzdən şeyib ki, hə, indi uyğunlaşdı.
Ve hazırda mən qadın həbs olunub bu yüzden? Qadın həbs olunubdur, ama dəlacızlığa görə. Qadını, əvvəldən bu qadının işləri var idi dəlacızlığa görə polisdə. Sadəcə bunları bu qadının əllərin altında saxlayırdılar deyən, tutmurdular da bu işləri ona elətdirirdilər deyən. Çox əvvəl başqa işlər də olub qadının. Bax, başqalarının da başına belə oyunlar açıb. Rayonda var elə sahibkarlar. Çoxu qorxusundan mı, bəs tutandığından mı açıb demir. Amma bəziləri deyiblər də, məsələn, gedib izahatdan veriblər, bizim özümüzə də şey ediblər ki, əgər bilsək ki, haqq ədalətlə olacaqsa, tutacaqlarsa, biz özümüz də deyərik, etiraf edərik. Amma belə oyunla deyir, çünki bizi qorxudurlar, sonra bizi başqa yollarla iliştirirlər deyin, biz açıb ağarda bilmirik. Bir, bu əməllərinə davam edirlər. Firuz da, Etibar da, bu yaxınlarda Qoşa Çınar deyilən bir mağaza var. Onun qarşısında, bax, orada işləyən bir adı Kamil idi, Kemal. Bax, bizə şeylər ki, onu da, bax, bu hadisədən sonra bir başqa qadın tutub, onu da başına belə oyun açıb, ondan pul istəyirlər. Qadın gedib üzünə durub, şərriyib, ondan bax, bu yoluna yenə pul istəyirlər. Əməllərinə davam edirlər. Hətta Bakıya gedib, bu hadisə rayonda istintak məsələn düzgün olmayandan sonra mən baş prokurora xahiş edəndən sonra Bakıya götürdülər də. Bilmirəm bilirsiniz, istintak Bakıda davam edir. Ora gedəndə də hətta gedib qayıdıb belə özlərindən arxayın, əşi bizə heç nə eləməyəcəklər. Hətta onların özünü iliştirəcəklər. Bu rəisin mavini, Firuz Etibar, bax bu sözlər gəlib deyiblər ki, bizdə polisdə indi tanış bir iş var da. Yəni, hamı onlara tərəf deyil, o qədər vicdanlı insanlar var. Şey elədilər ki, bunlar gəlib deyirlər ki, bizi yox, bizi onu da bıraxdılar, bizə bəraət verdilər. Onların özünü tutacaqlar, iliştirəcəklər. İndi bilmirəm, nə məqsədlə onlara söz veriblər ki, bizim özümüzü iliştirib, bizim özümüzün başımıza oyun açacaqlar. Belə deyiblər onlara. Bakıda onlar gedib müstəntiqə izahat verəndən sonra bu sözləri demişdilər. İndi istintak, bax, prokurorluqda istintak necə gedir, istintakdan hansı formada narazılıq verirsiniz? İstintakdan narazılığım budur ki, hələ ki nə gedir mən bilmirəm. Bir onu bildim ki, bunlar Bakıya gedəndə, indi orada da mı tanışlar var, orada da əllər girir, bu bayramı bilmirəm, əl qolu hara qədər uzanır ki, gedib baş prokurorluqda ona ayqam, buna ayqam deyib, hamısından əl verib görüşürsə, bu nə istintakdır? Mən ona məhəttəl qalıram ki, bu nədir? Heç olmasa müraciət edib, onlarla rəsmi da danışmırıq, ayqam elib, onunla öpüşür, ayqam elib, bununla görüşür. Siz də bunu görmüsünüz? Mən yox, mənim orada qohumlarım, orada istintaka gedən, necə deyim, onlar da izahada gedən adamlar görür, deyir ki, bu nədir, bax belə. Bax, belə şeylər görüblər. Həstəxanaya güya ki, mən o Elşad Hacıyev var, nazirliyin nümayəndəsi. Mətbuat katibi. Mətbuat katibi. Ona da, məsələn, bilmirəm necə müraciət edim, ona da şikayətim, ona qarşı mənim şikayətim var. Həm birincisi bizə böhtan atır, ailəmizə təhqir mi deyim, təhdid mi deyim, bilmirəm o nədir. Yəni, bizə böhtanlar atır ki, güya ki, biz bunun adını təmizə çıxartmaq istəyirik. İlk gündən mən necə olub elə demişəm də. Yəni, güya biz böhtanlar atırıq. Amma nə skoru ilə deyilən, təcili yardımdan aparmıqlar bunu öz maşınında bunun bir müddət sonra, yaralanandan bir müddət sonra aparıqlar. 100K zəng olunmuyub, bunu rayonun rəisinin özü də etiraf edirdi. Mən ona dedim, ben niyə 100K müraciət olunmuyub? Biz onlara da ölçü götürəcəyik. Yalandan ma belə bir sözlər dedi rəisin özü. Amma nə 100K qeyd olunmuyub, onu sonra nə rütbası elədilər bilmirəm. Sonra güya ki, biz bu polisə ləkə olsun deyən böhtan atırıq. Böhtan zad atmırıq. Burada hamısı qurmadır. Necə deyim, bax, Firuzdumu, Etibardımı, Bayramdımı. Bunların əlinlə qurulub. Yenə də davam edir rayonda bu hadisələr. Gedir, nə qorxmurlar, nə eləmirlər. Yenə də, necə deyim, əhalinin başına boyunlar açırlar. Özünə, və maddə orada var, 125-ci maddə ilə ilk gündə mən o incizat deyilən, o müstəntiq deyim də, indi başqa şey demək istəmirəm. Ona mən dedim, mən razı deyiləm, maqol çəkdirirdilər. Mən dedim, mən razı deyiləm bu maddə ilə. Çünki bu özünə qəsd eləmiyibdir. Özünə qəsd etdiyinə, bu elə, yenə deyirəm, ağlı üstündə olan, yəni heç kimdən qorxan adam deyil ki, ya məndən qorxsun, özünə qəsd eləsin, ya ailədən mi, kimdən mi, elədiyi əməldən mi utanıb, özünə qəsd eləyən insan deyildi bu insan. Bunu o maddədən deyəndə mən narazılıq bildirdim. Dedim, mən bu maddəyə qol çəkmirəm. Mənim vəkilim deyim, o şərəfsiz də mənə aldatdı. Mən qol çəkmirdim ona. Dedi ki, yox, çəkin nəsə bir maddə ilə olmalı idi. Mən dedim, bunun bədəndə xəsarətlər var da, bunu döyüblər. Ən azından bu maddə ilə başlayın da istintaqı.
razılaşmadılar ki, yox, belə başlamalıyıq. Hələ də o 125-ci özünə qəsd həddinə gətirmə maddəsini mən götürə bilmirəm bunun üstündən. Bakıya da getdi, yenə o maddə ilə qaldı. Axı, bu özünə qəsd eləməyib. Bunu səs yazmaları deyil. Səs yazmaları. Eşidirsiniz. Bu, özünə qəsd eləyən adam deyər mi, hakim eləyib? Gəlin, məni qutarın. Deyər mi bu sözləri? Yəni, ağlı başında olan insandır. Buna yalandan yüklüyürlər ki, güya bu dərman içib, Viagra deyilən bir dərman içib, narkotik qəbul eləyib, içkili olub. Bunların heç hası olmayıb bunda. Vəfat edəndən sonra ekspertisə keçirilib. Yəni, ekspertdə namik deyilən adam özü bunu qurursa, nə ekspertdən nə danışacaq? Özü gətirib qadını döydürürsə, deyirsə bunu döyün, bunu inandırıcı olsun. Hansı ekspertdən danışaq? Onu təbii ki. Hansı ekspertdən? Kimi inanaq? Həmən polisə itiraf edirmi ki, həmən günü evdə olubdur? Güya ki, zəng eliflər 101-ə, bu gəlib 102-ə, bu gəlib şey elifdir. Köməyə gəl. Amma zəngsə də olunmuyor. Növbətçi, həmin vaxtı növbətçi polis deyir ki, zəng olunmuyor. Sonra indi bilmirəm o polisi necə örgədiblər, ora kitaba necə əlavə eliflər bilmirəm. Amma fakt həmin vaxt olunmuyor. Zəngsə də eləməyib, qadın birbaşa güya ki, özlərini eləyib, amma əvvəldən orada olubdur o polis. Çünki qadın, bir de məni maraqlandıran budur. Şahidlərin biri deyir ki, bunlar olub orada. Əvvəlcədən olub. Qadın bunu etiraf eləyir. Niyə tutmurlar? Niyə eləmirlər? Başqa bir sıradan adam olsaydı, onu çoxdan tutmuşdular. Amma polis olduğu üçün mü? Mən başa düşəmirəm, bunu niyə tutmurlar? Əlavə edəcəyim budur ki, mən bu maddə ilə narazıyam, o maddənin götürülməsini istəyirəm. Bu polislərin azadlığı gəzərək, hətta təhdid eləyə rayonda gəzməklərinə narazıyam. Çünki ən azından işdən də çıxartmırlar, öz işlərində, öz əməllərinə davam eləyirlər. Hətta yenə deyirəm, bizimkiləri ultimatum yollayırlar ki, onların özlərini tutacaqlar, onların özlərini iliştirəcəklər. Yəni, bu insanlarda qorxu da yoxdur. Başa düşürsünüz mü? Bu insanlarda qorxu deyilən bir şey də yoxdur. Mənə maraqlıdır ki, bunlar bu bayramın əli hara qədər uzanır ki, baş prokurorluqda da yəni, öz sözünü deyə bilir. Müraciətiniz kimədir? Bu müraciətim Daxili İşlər Naziri Vilayət Eyvazovadır. Onunla görüşmək istəyirəm, görüşə bilmirəm. Sonra Mehriban xanımadır. Onunla görüşmək istəyirəm, görüşə bilmirəm. Cənab prezident məndir. Şəxsən bunların özünlə görüşmək istəyirəm, görüşə bilmirəm. Mən getdim prezident administrasiyasına da getdim. Orada bilmirəm nə oynuydu mən. Başa düşə bilmədim. Getdim, girdim, müraciət elədim, dedim mən Fuad Ələsgərovla görüşmək istəyirəm. Əlimə bir telefon nömrəsi verdilər. O telefon nömrələrinə nə qədər yazdım, zəng eləməyin, eləcə zəng eləyin, sizi qəbula yazacaqlar, nə qəbula yazmadılar, nə bir şey eləmədilər. Getdim Mehriban xanımla görüşmək istədim, dedilər gedin vilayət bilə Fuad Ələsgərovla görüşməyə, orada görüşə bilmirəm, gedib girə bilmirəm. Bax, bu insanlar, mən əsas istədiyim odur ki, mən cənab prezidentlə görüşəm. Sözümü ona deyə bilərəm. Mən bilirəm ki, ona gedib çatmır bu sözlər. Böyük başlarında elə qruplar ki, hamısı bir-birini ötürürlər. Heç nə prezidentə gedib çatmır, nə Daxili İşlər Nazirliyinə çatmır, nə Mehriban xanıma çatmır. Mən istəyirəm bunların üçünlə görüşəm. Şəxsən özüm onlara sözümü deyəm.